Xaqan Film Kinostudiyası təqdim edir. Vətən ətirli oğullar. Azərbaycan tarixinə qızıl hərflərlə yazılan 44 günlük vətən müharibəsində igid oğullarımız Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında zəfər səlnaməsi yazdılar. 30 il düşmənin soyuq nəzərləri altında sıxılan torpaqlarımız işğaldan azad olundu. İkinci Qarabağ müharibəsi haqqında danışarkən ilk növbədə əziz şəhidlərimizin xatirəsini yad etməliyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Onların canı bahasına, qazilərimizin, hərbçilərimizin qanı bahasına biz tarixi ədaləti bərpa etdik, düşməni öz torpaqlarımızdan qovduq, bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağını ucaltdıq, tarixi ədaləti bərpa etdik və milli qürurumuzu bərpa etdik. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır! Şərəf tarixini yaradanlar arasında Kəlbəcər rayonundan olan igid oğullarımız da vardı. Şəhid Arif Ağalaroğlu Əliyev. Əliyev Arif Ağalaroğlu 26 iyul 1983-cü ildə Kəlbəcər rayonunun Susuzluq kəndində anadan olub. 1993-cü il aprelin 2-sində Ermənistan Silahlı Qüvvələri tərəfindən Kəlbəcər rayonunun işğal edilməsindən sonra Əliyevlər ailəsi Göygöl rayonunda yaşamağa başlayıb. Arif orta məktəbi müvəffəqiyyətlə bitirəndən sonra universitetə qəbul olub. Universiteti bitirəndən sonra həqiqi hərbi xidmətə çağırılıb. Hərbi xidmətini Silahlı Qüvvələrinin en saylı hərbi hissəsində xidmət edib. Müharibə dövründə o bir gün evdə bəndə almırdı. Bütün günü bir ucu Füzuli, bir ucu Kəlbəcər, bir ucu Tərtər, Ağdərə, nə bilim, gedirdi toza, daş kəsəni, o saldatlara həmişə produkt daşıyardı, isti geyim daşıyardı. Mənim yoldaşım çox vətənpərvər şəxs idi. Biz onunla daima fəxr edirik. O bizim qürur yerimizdir. Övladlarına qarşı çox gözəl ataydı, çox gözəl ailə başçısı idi. Çox sevincə idi vətəndən ötürü. Kəndə çatanda orada şöhrət var. Ona deyir, əmioğlu deyir, bax bu uşaqlıq devrində burada qaloşumun içinə torpaq yığıb maşın sürdüyüm yer, həmən düşdüyü yer üst tərəfi öz evimizdir. Əgər düşüb oradan çıxsaymış, bəlkə də heç nə olmazdı. Oradan təxminən bir 300 metr o tərəfə keçəndə elə mənə düşüblər. İçimdə bir qorxu yaranmışdı. Deyirdim ki, bəlkə bu yoldan dönəsən, deyirdi ki, yox, mən bunu 30 il idi gözləyirdim bu həsrəti. 4-ü saat 1-in yarısı idi. Dayının mübarizin yoldaşından qızı gəldi. Qəfildən girdilər içəri. Arif Cilminiyə düşüb deyəndə mən elə həyatım həmin an söndü. Atamın yoxluğu ağrı olsa da, acı olsa da çox şərəfli bir yoldur. Atam şərəfli yaşadı, şərəfli də köçdü dünyadan. Atamın 40-ı çıxana qədər bizim qapıya insan axını gəlirdi. Atam gedəndə göy bir kofta geyinmişdi. Mən həmin 40 gün ərzində kimi görürdüm göy koftada, elə bilirdim atamdır. Elə bir qəribə hiss yaranırdı məndə. Mən şəhid qadını olaraq Arifin 3 dənə övladını yaşadıram. Bizim ən çox getdiyimiz yer Şəhidlər Xiyabanıdır. El olur gündə 3 dəfə, 4 dəfə gedirik. İstəyərəm ki, bütün şəhidlərimiz haqqında, onların o uğurlu həyat yolları, bütün dərsliklərə salınsın ki, gələcək nəsillərdə şəhidlərimizi unutmasın.
Kəlbəcər rayon Susuzluq kənd İnzibati ərazi dairəsi üzrə nümayəndəlikdə müavin vəzifəsində çalışan Arif Əliyev 04 iyun 2021-ci il tarixində rəsmi olaraq Kəlbəcər rayon Susuzluq kəndinə səfəri zamanı düşmənin təxribatı nəticəsində minaya düşərək şəhidlik zirvəsinə ucalıb. 5 iyun 2021-ci ildə Göygöl rayon Şəhidlər Xiyabanında dəfn edilib. Azərbaycan tarixinə 44 günlük zəfər savaşını onlar yazdılar. Bu torpaqları vətən eləyən oğullar. Onlar özləri yaratdıqları tarixin vətən ətirli oğullarına çevrildilər. Qələbə, zəfər tarixini yazanlar da, yaşadanlar da onlar oldu. Vətən müharibəsinin hər günü bizi addım-addım qələbəyə çatdırdı. Bu torpaqlar qəhrəmanlarımızın sayəsində əsl sahibinə, bizlərə qayıtdı. Torpağı, vətəni yaşadanları yaşatmaqsa bizlərin borcudur. Qarabağ Azərbaycandır. Həyat belədir ki, bunun əvvəli də var, sonu da var. Heç kim əbədi həyatda qalmır. Amma şəhid olmaq bu xalq qarşısında, tarix qarşısında və gələcək nəsillər qarşısında böyük xidmətdir.